salam uşaqlar. Bu günə biz nə edəcəyik? Azad. Slime oynayacağıq. Təzə slime-larımızı sizə göstərək. Azadın slime-ı belədir. Burada oyuncağı var. İçərisində gül var və balıqlar. Mənim slime-ım isə belədir. Oyuncağı var və içərisində gözəl-gözəl simləri var. Baxın. Uşaqlar, bu Xumarın da Xumara verdiyim hədiyə idi. Çox qəşəngdir uşaqlar. İndi uşaqlar bunu açın, bir dəqiqə qoşunu qapardı. Hə, qoşunu qapardım uşaqlar. Uşaqlar, oyuncaqlar, basa baxın. Bu nədir? Buradan uşaqlar, oyuncağımı bura qoydum və slime-ına keçmişim. Özü belə qablar da var. Bunu istədiyiniz hər şeyə oynaya bilərsiniz. Belə oynamaq da olur. Bax belə. İndi slime-ımı açıram. Lan burasına bax lan. Şimdi. Başlayalım oynamağa. Başlayıram. Uşaqlar, belə yaşıl slime-dır. Üzərində oyuncağı da var. Baxalım uşaqlar. Belə bu saata taxıla, nədir, açığa taxıla bilən bir oyuncaq. Sonra uşaqlar belə. İçində gül. Uşaqlar. Uşaqlar, baxın,
böyle bir gül çıxdı. Görək qoy yaxınlaşdıraq. İçində balıqlar da var. Xumar, elə baxın.
uşaqlar. Uşaqlar sağ olun. Slime videomuza baxdığınız üçün də təşəkkür edirik. Bu gün axşam Xumarın Roblox videosu da kanalımızda paylaşılacaq. Özdə Roblox'da Xumarın YouTube, Azad və Xumar kanalı Roblox'da ev var. Onun videosunu çəkəcək. Ona da baxmağı, like etməyə, aşağıdan like etməyə, abunə olmağı unutmayın. Hələlik.